Paracuda yığmamızın titulu nümayəndəsi İlham Zəkiyev daha bir uğura imza atıb. Təmsilçimiz 8-ci dəfə Avropa çempionu adını qazanıb. O, İtaliyanın Cagliari şəhərində təşkil olunan yarışda bütün rəqiblərini məğlub etməyə nail olub. Bununla da idmançımız kariyerasında 8-ci dəfə qitənin ən güclüsü adını qazanıb. Qeyd edək ki, 42 yaşlı Zəkiyev 2 qat Olimpiya və 2 qat dünya çempionudur. O, bundan başqa Bakı 2015 Avropa oyunlarının qalibi, 4-cü İslam həmrəliyi oyunlarının isə bürünc mükafatçısıdır. Əlavə edək ki, İtaliyada keçirilən turnirdə İlham Zəkiyevlə yanaşı daha 5 nümayəndəmiz fəxri kürsüyə qalxıb. Qadın paracudoçularımızdan Xatirə İsmiyeva və Dürsədəv Kərimova 70 kg-dan artıq çəkidə bürünc mükafata gələniblər. Kişilərin mübarizəsində isə Zakir Mislimov, Namiq Abbaslı və İsmail Muradov eyni nəticəni göstəriblər. Beləliklə, təmsilçilərimiz Avropa çempionatını 1 qızıl və 5 bürünc medalla başa vurublar.